İnsan orqanizmi üçün vacib olan D vitamini immunitet və ürək damar sistemini gücləndirməklə yanaşı insulin səviyyəsini tənzimləyir. Onun əskikliyi isə sümük ağrısı, soyuq dəymə, yorğunluq kimi hallarla müşahidə edilir. Son dövrlər bu problemə gənclər arasında daha çox rast gəlinir. Həkimlər bildirir ki, D vitamini çatışmazlığı genetik faktorlarla yanaşı gizli şəkərli diabeti olan insanlarda da aşkarlanır. D vitamini çatışmazlığı böyük insanlarda osteomalyasiya, kiçiklərdə isə rəxit kimi xəstəliklərə səbəb ola bilir. Eyni zamanda D vitamini çatışmazlığında olan şikayətlər əsasən saçın tökülməsi, tərləmə, dəri turqorunun pozulması, immun sisteminin zəifləməsi, hərəkət məhdudluğu kimi gətirib çıxara bilir. D vitamininin miqdarı normalda 30-100 nanogram millilitr civarında olmalıdır. Norma daxilində 10 nanogram böl millimetrdən kiçik olarsa bu kəskin olaraq D vitamini defisiti sayılır. Yaşlı insanlar, kök insanlar, qaraciyər və xroniki böyrək xəstəliyi olan şəxslər, deməli hamilə qadınlar, qalxana bənzər vəzinin xəstəliyi olan xəstələr risk qruplarına aiddir. D vitaminini artırmağın ən yaxşı üsulu günəş şüasıdır. Səhər saatlarında 30 dəqiqə gəzmək orqanizmin tələbatını ödəməyə imkan verir. Bundan başqa müəyyən qidalar və dərmanlar da qəbul etmək olar. Dəniz kənarında müəyyən günəş şüalarından qoruyucu kremlər istifadə etdikdə birbaşa düşən günəş şüalarının qarşısını alırıq və D vitamini tamamilə qəbulu burada dayandırılır. Müəyyən qidalarla da bu D vitamini qəbul edə bilirlər. Bunlar deməli yağlı balıq məhsulları, süd məhsulları, eyni zamanda balıq yağları, bitkilərdən müəyyən göbələklər və eyni zamanda cəfəri bitkisində daha çox D vitamini olmaqdadır. Həmçinin süd və süd məhsulları, qırmızı ət və brokolinin tərkibində D vitamini mövcuddur. Həkim məsləhəti olmadan dərman qəbul etmək isə yol verilməzdir. Əks təqdirdə orqanizmdə zəhərlənmə baş verə bilər. Günel Məmmədyarlı, İbrahim Orucov.